Ay, Yura. Selam başına dur. Tamam. Selam başına dur. Korkma. Danış, danış. Ürəyim atlar. Mən sizi çoxdan bağışlamışam. Qurban olum sənə. Korkma, varınam. Gözüm üstə yerim var. Gəl, səni gözləyirəm. Sağ ol, sağ ol oğul, bilirəm. Gəl, balalarım gözləyir səni. Gəl. Gəlinin gözləyir səni. Gəl yanıma, gəl. Hara gəlsin, Ayura, hara gəlsin? Sən gəlirsən, ya o gəlsin. Bilir, bilir, ay xanım. Xoşgəlim xanım, o bilir haradadır, evimi də bilir, hamısı bilir var. Haradadır, sizin eviniz haradadır, Yura? Saratov vilayəti. Saratova, bu xəstə, dializ xəstəsi necə gəlsin Saratova? Ay xanım, burada da var. Organizasiya var, hər ölkədə qoyacağım, narahat olmasın, hər şey düzüb qoşacaq. Necə aparacaqsan yanına, gəl apar da. 2 saatlik yoldur samolyotda. Axı ata getmək istəmir, ata deyir sevinçsiz dayana bilmirəm, Azərbaycansız dayana bilmirəm. Yox, başına dönüm. Xoşqanım xanım, sevinci də yola gətirərik Allahın kömək ilə. Bir... Mən burada bağlamam. Vaxt itirmişik, xeyvat, vaxt itirmişik. Allahın kömək ilə hər şey düşüb qoşarıq indi, bir balaca hövsələ lazımdır. Hövsələ lazımdır. Sevinç niyə gəlmir, ay Yura? Ay xala... Ürəyi tırəsdik, istəmir. Necə? Dost var, qardaş var, qohum var, əqrəba var. Ürəyi qırıqdır. Bəli. Yura, sən özün atanla 15 ildir danışmırsan, küsülüsən. Bəli. Niyə? Hamısı bağışlamışam, boşalım. Tamam, geçmişdə olubdu indi, hər bir yerinə gətirib qaytarmaq lazımdır. Göz yaşlarına qurban olum, ay Allah, bu atan niyə ağladı? İkinizi də bağışlamışam, boşalım. İkinizə də qurban olun, başına durun. Zəl vurdum, bana qol qanat verdim. Sağ ol, sağ ol. Sağ ol, bala. Mən bilirdim, bilirdim ki, sən gecdən məni axtarasın. Bilirdim. Sana çəkdiyim məziyyət halanın olsun. Yura, burada Andrey idi də adı, səhv eləmirəm səhər Şahin. Yox, burada bizə gələn, Rusiyadan gələn Andreydi də. Artyom. Haradan gəlib Artyom? Rusiyadan gəlib, Belarusdan gəlib, öz atasını axtarır. Atası Azəri axtarır, Yura. Onun həyat hekayəsini indi tamaşaçılar dinləyəcək. Bəlkə də o həyat hekayəsi o olacaqdır ki, heç Artyom onun üzünü də görməyib. Bəlkə də.